Muxtarov qəsəbəsində yaşayan Baxşıyevlər ailəsi mavi yanacaq həsrəti çəkir. 7 nəfərdən ibarət ailə ilə görüşən həmkarım Dilşad Xaqani qızı onların problemini aidiyyəti quruma ünvanlayıb. Baxşıyevlər ailəsi uzun illərdir ki, soyuq evin divarları arasında yaşamaq uğrunda mübarizə aparır. Buna səbəb isə onların mənzillərinə qaz sayğacı almasında üzləşdikləri problemlərdir. 2006-cı ildən hal-hazırda burada yaşayıram. Evimin vəziyyətini də görürsünüz. Nəmişliyi, körpə uşaqlarım, hamısı reumatizmi. Qalmışıq belə. Hansısa qaz çəkdirmək üçün müraciət eləmişik. Bəli, bəli, eləmişik. Gəlib baxırlar, ölçür, gedirlər, bir xəbər verəcək, vermirlər. Evi necə qızdırırsınız? Tokla, odunla, maşınlarla odun alıram. Budurqların arasından yağlı odunlardan yığıb yandırıram. Lap soyuq olanda da körpə uşaqları gəlin yığıb aparır anası gilə. Anası gilə aparır, alır, məcbur. Özüm burada asma xəstəsiyəm, şəkər xəstəsiyəm. Bir de gene əsəbləşmişəm, rəngim qapqaradır. Bəs bir maşın odunu neçə alırsınız? Bir maşın odunu tikicilərdən gətirirlər. 50 manat, 60 manat, 70 manat. Tikintidən söküntü. Kamazlara yalvarıram, deyirəm atmayın, gətirin sökün, pulunu verirəm. Belə. Özüm pişirəm arabayla buruqların arasından. Zibillikdən. Belə. Belə yaşayırıq. Valəddin Baxşıyev deyir ki, yağlı odunlar sobada yanan zaman onun spesifik qoxusu evi bürüyür ki, bu da onlara nəfəs almaqda çətinlik yaradır. Odunla, elektrik enerjisi ilə qızdırılan mənzilin problemləri bununla da məhdudlaşmır. Ailənin işıqdan istifadəyə görə ödəməli olduğu borcun günü-gündən artması da onları hər an narahat edir. Nəm divarlar arasında böyüyən uşaqlar isə artıq müxtəlif xəstəliklərdən əziyyət çəkirlər. Xəstəlikdə çıxartmışıq. Haradasa bu bayramdan sonra çıxartdıqca da havalar qızır da, nə qədər adam pec yandırar. Özümüzdə uşaq məktəbə gedir, üstü xisilənir. Özüm işə gedirəm, yolda metroda adam utanır, üstümüz xisilənir. Hə, özüm də getdim Həsan xidmətə müraciət elədim ki, bizə qaz çəkisin. Da bezdik neçə il biz 2006-dan bura pec qala, qala nə qədər adam odun al, pec qala. Bir ədə heç olmasa qazımız olsun. O da getdik müraciət elədik. Gəldi baxdılar, heç nə demədilər. Mən işdə olmuşdum, gəlib baxmışlar. Sonra qaz idarəsinə özümüz zəng elədik, xəbər verdik ki, bəni oldu, bizə niyə qaz çəkmirsiniz? Hə, onlar da gəldi, daha bilmirəm, baxdılar, baxmadılar. Gəldi, ölçdülər, çıxdı, getdilər, yenə heç nə demədilər. Bəs deyirsiniz ki, uşaqlar belə balacadır. Bəs uşaqları hə, necə çimdirirsiniz? Heç nə, burada pec, piltənin qabağında gətirib, pec yananda, qışda pecin yanında vanna qoyuruq, vannada çimizdiririk uşaqları. Paltarda qışda yekə olanları yığırıq, anası aparır, gedir yazıq arvat, yayıl olur, özüm aparıram. Balacalarda əlimizdə yaxalıyıb atırıq, neynək bir tərim yola gedirik ki, neçə əldə elə bax bu şəraitlə biz yola gedirik. Orada tifal alırıq ki, tifal çayniklər, orada çay qaynadırıq, balaca piltədi gördün, onda yemək pişiririk. Çünki belə vəziyyət çox çətindir. Uşaqlar reumatizmadan o qız demirəm, 600-ə çatmışdı, ürəyi sıxılırdı. Apardım, nə qədər müalicə elətdim. Sonra bax, indi yenə də çox şeyini ala bilmədik. Ondan sonra dalçı müalicələr, reseplər qaldı əlimdə, çatdıra bilmədim. O biri uşağında, oğlanın ki da, onda 400-üydü, onda yenə biraz babat idi. İkisini də müalicə elətdik, sonra ara kəsildi, eləyə bilmədim, dedim, çatdıra bilmirik. Şövkət Baxşıyeva deyir ki, ailə üzvlərindən 3 nəfərin işləməsinə baxmayaraq, kommunal xidmətlərdən istifadə onların büdcəsinin böyük hissəsini tutur. Bu da ailənin digər xərclərini qarşılamaqda çətinliklər yaradır. Baxşıyevlər ailəsinin qaz problemi ilə əlaqədar Azərqaz İstehsalat Birliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Eldəniz Vəliyev bildirdi ki, sözü gedən məsələ ilə bağlı SOKAR Azərqaz İstehsalat Birliyi olaraq məlumatlıyıq. Vətəndaş Asan Kamnala müraciət eləmişdi və birliyin əməkdaşları vəziyyəti yerində öyrənmək üçün həmin əraziyə izam olunmuşdu və belə bir qənaətə gəldik ki, həmin fərdi yaşayış evi neft buruqlarının mühafizə zolağına düşdüyünə görə onun qazlaşması mümkün deyil. Yəni bu qərarı verəndə ilk növbədə biz vətəndaşın vəziyyətini düşünürük. Hansı ki, orada təhlükəsizlik baxımından o qaz xəttinin çəkilməsi, vətəndaşa fərdi yaşayış evinə qazın verilməsi təhlükəsizlik baxımından doğru deyil. Bu baxımdan da ona imtina cavabı verilmişdi. Yəni neft buruqlarının mühafizə zolağının yerləşdiyinə görə SOKAR Azərqaz İstehsalat Birliyinin həmin ünvana qaz verməsi
qanuni cəhətdən yol verilməzdir. Qurum rəsmisi vətəndaşlara da yaşayış yeri seçərkən diqqətli olmağı tövsiyə etdi. Mən vətəndaşlardan xahiş edirəm ki, fərdi yaşayış yerlərini dikən zaman əvvəlcə ilk olaraq kommunikasiya xətləri ilə bağlı vəziyyəti öyrənməlidirlər. Ondan sonra fərdi yaşayış evlərinin reallaşması istiqamətinə addım atmalıdırlar. Qurumun münasibətindən də aydın oldu ki, baxşı evlər ailəsi hələ uzun müddət elektrik enerjisindən və odundan istifadə etməklə evini qızdırmalı olacaq.